İlahi, nə gözəl tanıdın məni. Bildin keçməkeşdən keçə bilərəm. Çinimdə bir dərdlik yük yeri vardı. Min dərd yüklədin ki, çəkə bilirəm. Bir nərdivan qoydun ayağım altda. Qalxdım pillə-pillə püxtələşim mən. Demə dərd ucaldır, nərdivan deyil. Çəkdim, zərrə-zərrə bəndələşim mən. İlahi, ver mənə bir istisığa. Bu incik yaralı xətrimə çəkim. Mən carə tapmışam ağ saçlarıma. Sən də bir sevinç ver, bəxtimə çəkim.